Bu arada Yevgeni Murayev'dən Böyük Britaniyanın bu iddiasına cevap gecikmeyib, Britaniyanın iddiaları əsasızdır ve gülməlidir deyə o bildirib. Naşı partiyasının lideri Yevgeni Murayev, Britaniya hükümetinin Rusiyanın onu Ukraynanın yeni başçısı rolunda gördüyü ilə bağlı iddialarına cevap verirken onu da qeyd edib ki, İngiltere yanılır, çünkü ona rəsmi Moskvada siyasi fəaliyyətlərinə görə sanksiya tətbiq olunub. Rusiya Federasiyasının ərazisinə daxil olmaq qadağan edilib və Rusiyanın bunun üçün başka namizədi var. Hər şey gülünc və gülməli görünür. Birincisi, bu əsassızdır. Çünki Britaniya faktlara əsaslanaraq danışmır. İkincisi, absurddur. Çünki mən 2018-ci ilin noyabrın 1-dən Rusiyanın sanksiyalarına məruz qalmışam. Viktor Medvedchuk ilə münaqişədən sonra mənim bu ölkəyə girişim belə qadağan edilib. Səbəb kimi isə Rusiyanın təhlükəsizliyinə təhdid olduğum göstərilib. Mən bunu yalnız diskreditasiya adlandıra bilərəm və təbii ki, məhkəməyə müraciət edəcəm. Bunu edəcəm ki, Britaniya kəşfiyyatı niyə belə iddia irəli sürdüyünü aydınlıq gətirsin.